Ölkədən və dünyadan xəbəriniz olacaq. ARP xəbərin bugünü olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Fransa parlamentinin aşağı palatasında Milli Asambleyada Azərbaycan əleyhinə qəbul edilən yalan və iftira dolu qətnamə Fransanın Azərbaycana qarşı növbəti təxribatıdır. Xarici İşlər Nazirliyindən bildirilib ki, sənəd Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması prosesinə, habelə bölgədə sülh və əminəmanlığın bərqərar olması səylərinə xələl gətirilməsi məqsədi daşıyır. Beynəlxalq hüququn norma və prinsiplərinə zidd olan bu qətnamə bir daha Fransanın qərəzli siyasi mövqeyini beləliklə bitərəf və ədalətli vasitəçi rolunda çıxış etmək iqtidarında olmadığını bariz şəkildə nümayiş etdirir. Xüsusilə qeyd edək ki, qətnamə üzrə dinləmələrdə Fransa hökumətinin nümayəndəsinin faktiki olaraq qətnaməni dəstəkləməsi, bu qətnamənin də arxasında son vaxtlar açıq şəkildə müxtəlif platformalarda anti-Azərbaycan təşəbbüslərlə çıxış edən Fransa hökumətinin dayandığını növbəti dəfə göstərir. Fransa tərəfindən atılan digər təxribat xarakterli addımlar, o cümlədən bu ölkənin senatı tərəfindən daha əvvəl qəbul edilmiş qətnamə kimi bu qətnaməni də qətiyyətlə rədd edirik. Xarici İşlər Naziri Ceyhun Bayramov, ATƏT-in Xarici İşlər Nazirləri Şurasının 29-cu sesiyası çərçivəsində Türkiyə və Ermənistanın Xarici İşlər Nazirləri Mövlüt Çavuşoğlu və Ararat Mirzoyanla üç tərəfli ayaqüstü qısa söhbət edib. Söhbət əvvəlcə Mövlüt Çavuşoğlu və Ararat Mirzoyan arasında olub. Daha sonra Ceyhun Bayramov da söhbətə qoşulub. Nazirlərin bir neçə dəqiqə çəkən üç tərəfli ayaqüstü görüşü zamanı nəyi müzakirə etdikləri açıqlanmır. Minsk qrupunu fransızlar və amerikalılar dəfn ediblər. Rusiyanın burada heç bir günahı yoxdur. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bugün keçirdiyi mətbuat konfransında bildirib. Deyib ki, hazırda Minsk qrupunu heç kəs xatırlamır. Hərdən Ermənistanda siyasi xadimlər yada salırlar. Qərb xüsusi hərbi əməliyyat başlayandan sonra Paris və Vaşinqtonun dili ilə rəsmi bəyan edib ki, onlar Rusiya ilə heç bir formatda əməkdaşlıq etməyəcəklər. Bununla da onlar ATƏT-in Minsk qrupunun fəaliyyətinin bitdiyini elan ediblər. Ona görə də bizim erməni həmkarlarımız hərdən Minsk qrupunu xatırlayanda biz onlara deyirik ki, sualı bizə yox, Birləşmiş Ştatlara və Fransaya verin. Əlbəttə ki, sual həm də Azərbaycanadır. Ona görə ki, Azərbaycanın iştirakı olmadan hansısa vasitəçilik missiyası mənasızdır. İndi Amerikalılar, fransızlar, ümumilikdə Avropa İttifaqı özlərinin dəfn etdiyi Minsk qrupunu hazırki vasitəçilik xidmətlərinə maniyə olmaqla kompensasiya etməyə cəhd edir və Rusiyanın iştirakı ilə tərəflər arasında əldə olunan razılaşmaları özəlləşdirməyə çalışırlar. Gürcüstan regional sülh, sabitlik və qarşılıqlı əlaqə baxımından vacib önəm daşıyır. Bunu Tbilisidə səfərdə olan Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Filip Riker deyib. Riker səfər çərçivəsində Gürcüstanın baş naziri İrakli Qaribaşvili ilə görüşüb. Görüşdə Amerika Birləşmiş Ştatları və Gürcüstan arasında strateji əməkdaşlıq məsələləri ilə yanaşı Cənubi Qafqazda təhlükəsi, həmçinin Gürcüstanın Ermənistan və Azərbaycan arasında vasitəçilikdə rolu məsələləri müzakirə edilib. Mən ötən il burada olarkən Gürcüstanın liderləri ilə qonşularınız Azərbaycan və Ermənistan arasında vasitəçilik etmək üçün yaxından işlədim. Baş nazir İrakli Qaribaşvili saxlanılanların azad olunması və döyüş bölgələrində minaların yerləri ilə bağlı paylaşımında əvəz olunmaz rol oynadı. Avropa İttifaqının monitoring imkanına dəstək verməsi ilə Gürcüstan regional təhlükəsizliyə töhfə verməyə davam edir və mən baş nazirlə regional məsələlərin müzakirəsi üçün görüşməkdən məmunam. Zəngəzur dəhlizinin açılması Türkiyənin Ağrı şəhərinin əhəmiyyətini artıracaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ağrı Hamur Tutaq Patnos avtomobil yolunun açılış mərasimi zamanı çıxışında deyib. Qeyd edib ki, bunun üçün Türkiyədə də sabitliyin olması vacibdir. Çünki terror problemi Türkiyənin mövcud resurslarından istifadə etməsinə mane olur. Yağış bu əraziləri keçilməz etdi.
nə maşın keçə bilir, nə uşaq məktəbə yola sala bilir, nə özümüz keçə bilir. Bu vəziyyətə illərdir dözürlər. Yayda toz torpaq, qışda da gedir belə fac. Bu azmış kimi yerdəki çökəkliklərə yağış suları dolur və bu da vəziyyəti daha da çətinləşdirir. Payız yağışının keçilməz etdiyi ərazilərdən keçməyə çalışmışıq. Ötən gün böyük müzakirələr yaradan hadisə ilə bağlı bəzi təfərrüatlar açıqlanıb. Bu zonada əri və oğlu qətlə yetirilən qadın da ölüb. 77 yaşlı Şahirə Muradova müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Bununla da evə basqında ölənlərin sayı 3-ə çatıb. Cinayətə törədən şəxs də saxlanılıb. Xatırladaq ki, hadisə noyabrın 29-da axşam saat 8 radələrində paytaxtın Xəzər rayonu Buzovna qəsəbəsində yaşanıb. 83 yaşlı Elbrus Muradov bıçaq xəsarətlərindən hadisə yerində ölüb. Həyat yoldaşı Şahirə Muradova, oğlu 51 yaşlı Rahil Muradov, nəvəsi 25 yaşlı Elbrus Ağalarov xəsarətlər alaraq xəstəxanaya yerləşdiriliblər. Yaralardan Rahil Muradov da tibbi müdaxilələrə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Aparılan araşdırmalarla ailənin keçmiş kürəkəni 1976-cı il təvəllüdlü Nofəl Səfərovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı onları qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Nofəl Səfərov şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib. Hazırda cinayət işi üzrə zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir. Bakıda hamilə qadın dünyasını dəyişib. Hadisə Binəqədi rayonu 2-ci mədən korpus 71 ev 1 ünvanında qeydə alınıb. 20 yaşlı Nəsirin Həsənova hamiləliklə bağlı qan axmaya düşərək ölüb. Onun 5 aylıq hamilə olduğu deyilir. Faktla bağlı təbib də açıqlama yayıb. Bildirilib ki, Bakı şəhəri təcili və təxirəsalmaz tibbi yardım stansiyasına noyabrın 30-u gecə saat 4 radələrində çağırış daxil olub və briqada ünvana çatdıqda həkimə qədər ölümlə rastlaşıb. Buna baxmayaraq, ailənin təkidi ilə meyit təcili yardım avtomobili ilə tibb müəssisəsinə aparılıb. Şirvanda təqaüdçülərin kartlarında olan pulu ələ keçirən şəxs tutulub. Cinayət əməlini törətməkdə şübhəli bilinən Şirvan şəhər sakini Cavidən Məlikov saxlanılıb. Dindirilmə zamanı həmin şəxs törətdiyi əməli etiraf edib. Araşdırmalar zamanı onun zərər çəkənlərin ümumilikdə 540 manat pulunu ələ keçirməsi müəyyənləşib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Polis əməkdaşları Cavidənin digər analoji cinayətlərdə iştirakını istisna etmir. Göranboyda isə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb. Bakı şəhər sakini əvvəllər məhkum olunur Sadiq Nəsirovun üzərindən 1 kilogram 60 gram narkotik vasitə aşkarlanaraq götürülüb. Digər əməliyyatlarla satış məqsədi ilə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakinləri Elşən Abdullayev, Qəmbər Abbasov saxlanılıblar. Onlara məxsus fermadan külli miqdarda narkotik vasitə və silah sursat götürülüb. Ölkədə qeyri-sabit hava şəraiti davam edir. Bəzi bölgələrə yağan aramsız yağış sulu qara, daha sonra isə qara çevrilib. Qar ən çox şimal qərb bölgələrinə yağıb. Bir neçə gündür yağan yağış və sulu qar gecə saatlarından başlayaraq bəzi bölgələrdə qarla əvəzlənib. Lənkəran, Astarada qar intensiv xarakterli olub. Qar örtüyünün hündürlüyü 6 ağacda 9, Şahdağda 3, Qusar və Qaxda 2, Qobustan, Quba, Şəki və Göygöldə 1 santimetr olub. Qobustan, Şamaxı və İsmayılının dağ kəndlərində yağan qarın qalınlığı 5-10 santimetrə çatıb. Qeyri-sabit hava şəraiti avtomobil yollarına təsir etməyib. Bakı, Şamaxı, Yevlax yolu, Şamaxı, Pirqulu, Muğanlı, İsmayılı, Şamaxı, Aksu yolu hal-hazırda işlək vəziyyətdədir. Yolların qırağında qar var, ancaq yollarda hələ ki qar yoxdur. Yollarımızda qar yağır, ancaq yolun qırağlarında
qar düşüb, ancaq asfalt açıqdır. Şoförlərin tövsiyə edirik ki, axşama doğru ki, bu zama gedəcək, ehtiyatlı olsunlar. Duman zadı yoxdur, ki, yollarımız hələ ki açıqdır. Qardaki davam edir, yağmalıdır. Yollarda xeyir, qar yoxdur, hal hazırdır. Ağ sualar dumandır, müharinəyə qədər dumandır. Yollar açıq olsa da qarın yağması davam edir. Magistral yolların bəzi hissələrində güclü duman var. Əsasən də duman Muğanlı, İsmayılı və Aqsu dolaylarında müşahidə olunur. Görmə məsafəsi 1 metrə inib. Sürücülər maşınlarının sürət həddini aşağı endirmək məcburiyyətində qalıblar. Biz Dağkətliyik Tilman kəndində, Aqsun Dağkətlərdi. İndi gəlləm hal-hazırda qar yağır. Yol normaldır, biraz duman çoxdur. Yani, hələ ki işləyə bilirik, yani yolda hərəkət edə bilirik. İndi axşamlar biraz buz olur, olacaq yəqin ki. Hələ ki normaldır. Yol açıqdır, yol işləyir, biraz duman var. Yollarımız Allah şükür qəşəngdir. Bizə bax ləzzət eləyir belə havada, belə yolda maşın sürmək. Deyirik ki, gecə saatlarında bu yollardan istifadə edən sürücülərə ehtiyatlı olmaları, meteoroloji amilləri nəzərə alaraq sürət həddinə əməl etmələri tövsiyə olunur. Kimi payız yağışı deyib gözəlliyindən zövq almağa çalışır, kimi də zülmünü yaşayır. Gecədən başlayan yağışın Bakının mərkəzi yollarında yaratdığı gölməçələr bir yana ətraf ərazilərdə yaşayışı əməli başlı çətinləşdirib. O keçilməz küçələrə əməkdaşlarımız keçməyə çalışıblar, mənzərə həqiqətən də acınacaqlıdır. Yağış sularına qərq olan ərazilərdən biri Mehdiabad qəsəbəsinin Şahin Həsanov küçəsidir. Sakinlər deyir ki, bu yolların aqibəti illərdir ki, dəyişməz olaraq qalır. Bu ərazidə yaşayanlar avtobus dayanacağına getmək üçün məcburi olaraq palçığa batırlar. Bu azmış kimi yerdəki çökəkliklərə yağış suları dolur və bu da vəziyyəti daha da çətinləşdirir. Ayanaz, bəlkə 7-8 il. Qaloş ayağım. Ya sapoq giyəcəm, hələ qar yağacaq sapoq giyəcəm. Nə maşın keçə bilir, nə uşaq məktəbə yola sala bilirik, nə özümüz keçə bilirik. Məktəbə gedən uşaqlarımız inanarsız yarısını taksi tutmuşuq, hər dəfə aparıb gətirə bilmirik. Biləcəri qəsəbəsi yeni yaşayış massivi 1 may küçəsinin sakinləri isə deyir ki, yol hazır ki vəziyyətindən qat-qat pis olub. Qonşular öz vəsaitləri hesabına çökəklikləri daşlarla doldurublar. Yayda toz torpaq, qışda da çidir belə palçıq. Bu yola ki var, nə gəlibsə özümüz yetmişdə. Qırabildi nədir, onu özümüz yetmişdə. Bax da maşın yüklü gedirəm, altı dəyir burada. Çox pis gündədir yollar, burada düzəldilməsi ad lazımdır. Həmişə gələndə deyir, qıdaqla keçirik. Əziyyətlə gəlib gəlir, uşaqlara çox çətin olur belə. Olduğumuz yerlər eyni aqibəti yaşayan Bakı ətrafı ərazilərdən sadəcə bir neçəsidir. Yağıntılı mövsümün hələ qarşıda olduğunu nəzərə alsaq, bu yerlərdə yaşayanların bu ildə çətin bir qış keçirəcəkləri göz qabağındadır. Aidə Zərgərli, Həsən İltürk, Ayırbə Xəbər. Yollarda təhlükəsizlik adacıqlarını parking kimi istifadə edənlər. Buraya məşin stoyanka kimi nəzərdə tutmuşum. Əslində isə yol hərəkəti iştirakçıları bu ərazilərdən hər hansısa bir məqsədlərlə istifadə etməməli. Gördüm qaya məşqdaşı gəldi, yaxınlaşı çəkməyə. Qaydaları pozanları gözləyən cərimələrdən danışacağıq.
Hələlik canlı bağlantımız var. Hər il yeni il ərəfəsində paytaxt sakinlərini sevindirən Soyuq Əllər İsti Ürək Xeyriyə Yarmarkası bugündən yenidən fəaliyyətə başlayıb. Deyilənə görə bu il yeniliklər də olacaq. Elə indi ətraflı yarmarkada olan əməkdaşımız Nərgizdən öyrənəcəyik. Nərgiz, axşamınız xeyr olsun. Ab-hava necədir? Ziyarətə gələnlər varmı və ən əsası yeniliklər nələrdən ibarətdir? Buyurun, sizə eşidək. Salam Səlminə, axşamınız xeyir. Bəli, sizin də vurğuladığınız kimi təxminən 2 saata yaxın vaxtdır ki, artıq paytaxtda uzun müddətdir gözlənilən Soyuq Əllər İsti Ürək Yarmarkası fəaliyyətə başlayıb. Qeyd edeyim ki, yarmarka yanvarın, yəni 2023-cü ilin yanvarın 15-nə qədər davam eləyəcək. 2 saatlıq başlamasına baxmayaraq, yəni fəaliyyətə başlamasına baxmayaraq, artıq maraq da olduqca böyükdür. Siz insan sıxlığını da aydın şəkildə görə bilərsiniz. Elə istirham operatorumdan da xahiş edeyim, göstərsin sizə. Yerli sakinlərlə yanaşı, eyni zamanda xarici qonaqlar da bura üst tutub və onların marağına səbəb olub. Hər il olduğu kimi bu ildə rəngarəng görüntülərlə biz burada qarşılaşa bilirik. Həm bir-birindən dadlı təamlar burada sərgilənir, eyni zamanda oyuncaqlar, suvenirlər burada sakinlər üst tutub əldə eləyə bilərlər. Qeyd edeyim ki, fəaliyyətə başlayan yarmarka səhər saat 11-dən start götürür və gecə saat 11-ə qədər sakinlərin üzünə açıq olur. Əraziyə girmək təbii ki, hər kəsə sərbəstdir. Əylənmək, xoşbaxt, asudə vaxtlarını xoş keçirmək istəyənlər bura üst tuta bilərlər. Elə göründüyü kimi ilk saatlar olmasına baxmayaraq, hər kəs burada. Qeyd edeyim ki, yarmarkanın keçirilməsinə məqsəd təbii ki, burada kirayə verilən evlərdən alınan gəlirlər, eyni zamanda sponsorların dəstəyi sayəsində müxtəlif xəstəliklərdən əziyyət çəkənlərə yardım göstərməkdir. Onların əməliyyatı və yaxud da ki, müalicəsini təşkil etməkdir. Elə bu il təşkil olunan yarmarkanın bir xüsusiyyəti də fərqliliyi də ondan ibarətdir ki, siz indiyə kimi bu yardımlar sayəsində kömək göstərilmiş şəxslər barəsində məlumat əldə eləyə bilər. Sual oluna bilər necə? Burada böyük evlər var və onların üzərində QR kodlar yerləşdirilib. Həmin QR kodları skan eləyərək siz indiyə qədər yardım alan şəxslərin hekayələri barədə ətraflı məlumat əldə eləyə bilərsiniz. Digər fərqliliklər isə ondan ibarətdir ki, təşkilatçı fondun bu il 10-cu yubiley ili olduğuna görə daha maraqlı keçəcək bu il yarmarka. Müxtəlif oyunlar təşkil olunacaq, eyni zamanda musiqi proqramları olacaq və digər maraqlı, əyləncəli şov proqramlar təşkil olunacaq. Odur ki, asudə vaxtınızı keçirmək istəyirsinizsə, hər kəs bura üst tuta bilər. Bəli, bizim buradan çatdıracaqlarımız bundan ibarətdir. Səminə, sözü sizə ötürürəm. Çox sağ olun, təşəkkür edirik Nərgiz və bir daha xatırladam ki, demək, paytaxtda Soyuq Əllər İsti Ürək Xeyriyə Yarmarkası başlayıb, elə onunla bağlı da canlı bağlantımız oldu. Davam edirik, ARB xəbərə baxırsınız. Yol ayrıcılarındakı təhlükəsizlik adacıqlarının təyinatı üzrə funksiyalarından danışacağıq. Çoxları bu adacıqlardan xəbərsiz olduqları üçün cərimələnirlər. Xocalı prospektindəyik. Abidənin qarşısında böyük bir ərazini əhatə eləyən təhlükəsizlik adacığının mərkəzində. Əraziyə baxanda görürük ki, adacığın ortasında bir xeylə avtomobillər var, yəni sürücülər nəqliyyat vasitələrini burada park edib və paytaxtın bir çox ərazilərində bu cür təhlükəsizlik adacıqları məhz parking kimi istifadə olunur. Bəs bu cür təhlükəsizlik adacıqlarında nəqliyyat vasitələri hansı halda dayana bilər? Ümumiyyətlə, parking kimi istifadə oluna bilərmi? Sualı ilk olaraq adacığın mərkəzində dayanan sürücülərə ünvanladıq. Cavablardan bəlli oldu ki, bir çoxları yol ayrıcılarının mərkəzindəki bu boşluğun hansı məqsədlə salındığını bilmir. Bura nədir? Bura stoyanka, nə qardaş? Bura həmişə stoyanka kimi nəzərdə tutmuşum. Ortada dayanacaq yaradıqlar, orada dayanmış. Ümumiyyətlə, bilirsiniz burada saxlamaq olar ya olmaz? Bilmirdim, indi gördüm qaya məşdaşı. Gəldi, yaxınlaşdı çəkməyə. Çünki yol hərəkəti haqqında qanuna görə təhlükəsizlik adacıqlarında avtomobil park etmək qadağandır. Bu qadağıya məhəl qoymayanlar isə inzibati qaydada cərimə olunur. Burada bir dənə iznak qoymuşlar ki, burada maşın saxlamaq olar olmaz.
Qoysaydılar mən heç saxlamazdım. Biraz öncə gəldilər, siz cərimələdilər. Bəli, 20 manat cərimələdilər məni. Gəldi artıq cərimə. Bəli, mesajım gəldi. Bir neçə dəqiqə öncə polis gəldi, cərimələdi getdi. Və məcburuq girməliyik, niyə? Cərimə olsanız belə girməlisiniz. Bəli. Yol ayrıcı zolaqları, eyni zamanda təhlükəsiz olacaqları, nəinki sürücülərin parkin kimi həmin ərazidən istifadə etməsi, ümumiyyətlə həmin ərazidə yol hərəkəti haqqında qanun hərəkəti qadağan edir. Bu da o deməkdir ki, yol hərəkəti iştirakçıları bu ərazilərdən hər hansısa bir məqsədlərlə istifadə etməməli və nəzərə almalıdırlar ki, bunlar yolun toxunulmaz elementləridir. Ekspertlər deyirlər ki, qanunla nəinki sürücülər, hətta polis əməkdaşları belə təhlükəsizlik adacıqlarında uzun müddət dayanıb patrul xidmətə apara bilməz. Yalnız bir halda bu boşluqdan istifadə etmək olar. Adından da göründüyü kimi təhlükəsizlik adacığı yol hərəkəti təhlükəsizliyi baxımından təhlükəsizlik məqsədi ilə təşkil edilir və burada nəqliyyat vasitələri dayana bilər. Hansı hallarda bu qəza riski yaranırsa, və ya ki, avtomobildə kimsə özün narahat hiss edirsə, pis hiss edirsə və yaxud da hadisə baş verib avtomobili həmin adacığın üzərinə çıxarmaq mümkündür. Yol hərəkəti haqqında qanuna görə təhlükəsizlik adacığının üzərindən keçib onun tələbini pozan sürücüyə 40 manat, avtomobilini park edənə isə dayanma durma qaydalarının pozulması əsas gətirilərək 20 manat məbləğində cərimə tətbiq olunur. Gündüz Vaqifoğlu, Şamo İsmailov, ARB Xəbər. Nişan var, özündən xəbər yoxdur. Yağış yağır, başımıza tökə-tökə. Öylə formada gözləyir, nə var? Bir dənə dayanacaq tikmək çoxmu bahadır? Dayanacaq pavilyonunun quraşdırılması mümkün edən əsas amillərdən biri. Paytaxtın pavilyonsuz dayanacaqlarını göstərəcəyik. Noyabrda dövlət sərhədinin pozduqlarına görə 47 nəfər saxlanılıb, onların 27 nəfəri Azərbaycan, 14-ü Pakistan, 1-i Türkiyə, 1-i Liberiya, 1-i Rusiya və 3-ü İran vətəndaşı olub. Dövlət sərhəd xidmətinin məlumatına görə 29 nəfər saxtalaşdırılmış pasport, viza və tarix möhürləri ilə dövlət sərhədini keçməyə cəhd göstərərkən saxlanılıb. Sərhəd rejim qaydalarını pozduqlarına görə 1288 nəfər barəsində müvafiq tədbirlər görülüb. Azərbaycan gömrükçüləri indiyə qədər rastlaşmadıqları hüquq pozma faktı ilə üzləşiblər. Bakı Şəhər Gömrük İdarəsinin İpək Yolu Gömrük Postunda digər məlumatların içərisindən gömrük orqanına bəyan edilməyən üzərindəki yazılara görə Ermənistan istehsalı olan inşaat malları aşkarlanıb. İndiyədək ölkə qanunsuz yola gətirilməsinə cəhd edilən Ermənistan malları adətən qida məhsulları və alkoqollu içkilərdən ibarət olub. Bu dəfə isə inşaat işlərində istifadə edilən silikon məmulatı üçün 24.820 ədəd qab və silikon məmulatı qablarının qablaşdırılması üçün nəzərdə tutulan 1050 ədəd boş karton qutu olub. Malların İranda fəaliyyət göstərən şirkətin Azərbaycanda fiziki şəxsin ünvanına göndərdiyi müəyyənləşib. Faktla bağlı Dövlət Gömrük Komitəsi və Dövlət Təhlükəsizlik Xidməti birgə araşdırma aparır. Şamaxının birinci çaylı kəndinin ərazisi zibil poligonuna çevrilib. Atılan məişət tullantıları kənddə xoşa gəlməz mənzərə yaradıb. Bundan ən çox narahat olanlarsa kənd sakinləridir. Bu ürək bulandıran mənzərə hansısa zibil poligonunda deyil, Şamaxı rayonunun Çaylı kəndi ərazisində qeydə alınıb. Sakinlər deyir ki, bura atılan müxtəlif tullantıları külək ətrafa yayır. Yaxınlıqdakı taxıl sahələrinə yayılan müxtəlif tullantılar səbəbindən kəndlilər əkin-biçin vaxtı sahələrdən istifadə edə bilmirlər. Yanım başım da boş yerlərdir burdamız. Hamısının o izi, bu izi taxıldı, boş yer var, taxıl yerləri, yurd yerləri var. Hamısı doludur. Yəni qambaydı, gəlir deyir yerin təmizmi. Girir salafanı görən kimi, zibili görən kimi çıxır deyir ki, biçə bilmərəm. Zibiliyə çevrilən ərazinin yaxınlığında yerləşən su anbarının olması kənd sakinlərini narahat edir. Kəndin mənzərəsini pozan natəmizlik və pis qoxu bir yana, əhali həmin anbarın suyundan içir və təsərrüfatda istifadə edir. Nəticədə yaranan antisanitar vəziyyət insanlar və digər canlılar üçün həyati təhlükə yaradır. Bu cəmaatın istifadə etdiyi suyun əsası bax o da zibilli olan yerdən gəlir.
Buradan lan zibilli gelip tökülür ora. Yaxşı bu cemaat özü başa düşmüyor ki bunun sebebiyle xesteliği de olabilir. Məişət tullantılarının toplanması və daşınması bilavasitə yerli özünü idarə etmə orqanlarının işi olduğundan kəndin bələdiyyəsi və kənd icra nümayəndəsi ilə əlaqə saxladıq. Burada bir yama qazılmalıdır ki, o yamaya gətirib bu zibili açsınlar. Çox güman ki, bu yaxınlarda bir traktor təşkil edib, gəlib burada bir yama qazacaq. Ondan sonra xahiş edirik bu zibilləri təmizləyib atarlar onun içinə. Burada heç bir problem olmayacaq. Bələdiyyə də nəzarət eləməlidir, bələdiyyənin üzvləri də baxmalıdır. Kənd cəmatı özü də bir-birinə nəzarət eləməlidir ki, bura zibil atmaq olmaz. Çəkilişimizin ardınca əraziyə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları da baxış keçirib. Şamaxı rayonunun 1-ci çaylı kəndi yaxınlığındakı ərazidə məişət tullantılarının ətrafa atılaraq qalaqlanması ilə bağlı daxil olan şikayət əsasində yerli ekologiya idarəsinin əməkdaşları tərəfindən əraziyə baxış keçirilib. Faktla bağlı akt tərtib olunub. Ərazinin tullantılardan təmizlənməsi və gələcəkdə belə hallara yol verilməməsi üçün Çaylı Bələdiyyəsinin sədrinə məcburi göstəriş verilib. Ümid edirik ki, bununla da problem bir dəfəlik həllini tapar. Cavanşir Seyfəddinoğlu, Südabə Sabirqızı, ARB Xəbər. Həllini gözlədiyimiz daha bir problem var. Nişanı olub, yeri olmayan dayanacaqlar. Burada dayanıb avtobus gözləyən sərnişinlər yayda günəşin altında qalır, payız, qış aylarında da yağışın. Daldalanmağa yer tapmayanlar da əməlli başlı çətinlik çəkirlər. Tibrisi prospektindəyik. Bu ərazidə də avtobus gözləmək üçün nişan var. Yəni avtobuslar bu ərazidə dayanır, amma pavilyon yoxdur. Nəticədə də vətəndaşlar elə yağışın altında gözləyir. Bax, burada dayanmışıq. Bax, millət yağışda, barozun qabağında. Xəstəsi var, uşağı var. Burada pavilyon qoysun, cəmaat gələndə rahat otursun və yağışın altında qalmasın. Qışda yağışın altında, yayda da günün altında. Yəni, bir dənə dayanacaq tikmək çox mu bahadır, yəni, çox mu çətindir? Bilir, həqiqətən çətindir. Məsəl üçün, körpə uşaqlarla yağışın altında dayanacaq olsa, ki, olmasa adam daldalanar. Astanovka olmağını istəyərdik də, yan altında durmaq üçün. Abbas Mirzə Şərifzadə 241 ünvanındayıq, üzü inşaatçılar istiqamətində dayanmışıq. Qeyd edelim ki, burada avtobusların da saxlanması üçün xüsusi işarə var, amma sakinlərin gözlənməsi üçün hər hansı bir pavilyon yoxdur. Bu ərazidə ümumilikdə 7 marşrut xətti üzrə avtobuslar hərəkət edir. Qabaqdan qış gəlir, cəmat yəni açıq havada. Şərait yoxdur, indi yağış yağırdı, qalmışıq yağışın altında. Biz belə dayanmışıq ki, nə bilir burada dayanacaq var. Olsa hamı mədəni bir dayanarlar, oturacaq olar, bəlkə birinin ayağı ağrıyır, bəlkə biri uşaqlıdır. Ziya Bünyadov prospektindəyik, bu ərazidə yerləşən avtobus dayanacağının da pavilyonu yoxdur. Vətəndaşlar da məcbur qalıb yağışda baş şəraitində çöldə gözləməli olurlar. Dayanırıq, daha deyilik yer yoxdur. Hamısı başımıza yağış yağır, küləkdir, soyuqdur, yol profka olur. Saatlarla gözlə yenə ki, bu avtobus gələcək. Ancaq bu yağış başımıza, külək başımıza qızın. Yağış yağır, başımıza tökə-tökə. Öylə formada gözləyirik, nə var? Ən çox mərkəzdə var, çoxlu olan yer, göz qabağında olan yer. Biraz qıraq yerlərdə ümumiyyətlə yoxdur. Şəhər ərazisində və paytaxtın ətraf qəsəbələrində ümumilikdə 900-ə yaxın avtobus dayanacağında pavilyon yoxdur. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibinin sözlərinə görə hazırda mövcud problemin aradan qaldırılması üçün işlər aparılır. Amma bu zaman müəyyən əngəllər ortaya çıxır ki, həlli çox vaxt aparır. Bir çox yerlərdə, xüsusən də ətraf kənd və qəsəbələr istiqamətində dayanacaq pavilyonunun quraşdırılması mümkünsə edən əsas amillərdən biri həmin ərazidəki yol infrastrukturudur. Səkilərin olmaması və yaxud da uyğun vəziyyətdə olmaması təbii ki, burada artıq dayanacaq pavilyonun quraşdırılmasını imkansız edir. Vətəndaşlar tərəfindən müraciətlər daxil olur agentliyə, agentin mütəxəssis tərəfindən əraziyə baxış keçirilir. Əgər aşkarlananda ki, həmin ərazidə səkilərlə bağlı problem var, səkinin parametrlərinə bağlı və yaxud da ümumiyyətlə səki yoxdursa, o zaman aidiyyət qurumlara müraciət olunur ki, onlar tərəfindən ilk növbədə həmin yol infrastrukturu uyğun vəziyyətə gətirilsin, səkilərlə uyğun vəziyyətə gətirilsin ki, həmin ərazidə dayanacaq quraşdırılması mümkün olsun. Son bir neçə ayda ümumilikdə 15 dayanacaqda pavilyon quraşdırılıb. O ki qaldı Abbas Mirzə Şərifzadə 241 Tbilisi və Ziya Bünyadov prospektlərindəki pavilyonsuz dayanacaqlara əvvəlcə agentliyin mütəxəssislərinin əraziyə baş çəkməli olduğu deyilir. Əgər pavilyon quraşdırılmasına mane olan səkilərlə bağlı problem varsa, aradan qaldırılması üçün aidiyyatı qurumlara müraciət ediləcək.
Səbinə Qurban, Cavad Qədirov, ARB Xəbər. ARB Xəbərin bugünlük çatdırmaq istədikləri bunlardan ibarət idi. Sabah eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram.